Pelik Tekin Hanım, bu çok ümumiyyətcə önemli bir konudur. Aslında çok aktualdır ama çok önemlidir ve istedim ki bu çok aktual bir konuda olsun, mövzuda olsun. Çünkü biz istedik ki cemiyetimizde sağlam uşaqlar bəxş edelim. Ve ona göre de tibb o kadar gelişib ki, hamilelik vaxtında biz artık sağlıklı uşaqları, yani xəstəlikli uşaqlardan genetik olarak ayırt etme imkanımız var. Ve tibb getgede de bu konuda gelişmeye başlayır. Qeyd edim ki, ümumiyyətcə bu necə baş vermək ki, biz insanlar 46 xromozom taşıyırıq ve bu 46 xromozomun 23 atadan, 23 anadan gelir. Ve bazen olabilir ki, yani farklı, yani çok sayıda veya az sayıda xromosom gelebilir. Ya bu cinsiyet xromosom olabilir veya atozom, yani xromosomlar olabilir. Ve bu farklı olduğu zaman çok zaman, yani 99% hallarda bu 4 inkişaf eləmir. İnkişafdan qalma hamiliyyələr olur. Yəni bu hamiliyyələr sonlanırlar. Amma çox nadir, bəzi hallarda isə həyatla bağdaşan verir. Yəni yaşaya biləcək genetik anomalili uşaqlar dünyaya gələ bilirlər. Və bu yaşaya biləcəklər içərisində ən sıx olanlar Down sindromlu uşaqlardır. Təbii ki, insanlar belə uşaqları görə bilirlər. Yəni və vizual görüntüdən də ayırd edə bilirlər bu uşaqları. Və bəzi o trizomi dediklərimiz durumda Down'du, Patardu, Edwards sindromu, bunlar doğuma qədər gəlib yaşaya bilirlər. Hətta onların 40-50 yaşa qədər miyatları qədər sürə bilir. Təbii ki, bu uşaqlar yəni normal uşaqlara ki zihinsel, yəni IQ dərəcələri düşük olur. Onlarda ürək anomaliyasıdır, eşitmə anomaliyasıdır, bir sürü anomaliyalar olabilir. Və biz bunu hamiləlik vaxtı aşkar edə bilirik. Yəni sevinici hal budur. Çünki hamiləlik vaxtı artıq tarama testləri dedik, siz qeyd elədiniz ki, tarama testləri var və gəlişmiş daha neçə tam testlərimiz də var. Mən də onları izah edəcəm. İlk öncə biz bu testleri herkese mi edirik? Bizim burada bunu söylememizin amacı yani bilmeyen kişileri maliflendirmektir. Bazı insanlar, din inançları olan insanlar her ne olursa olsun Allah'tandır deyirlər. Mən her türlü bunu doğuracağım deyirlər. Yani o insanlara bu tarama testlerinin yapılmasının hiçbir faydası yoktur. Çünkü biz bu genetik anomaliyalı uşaqları her hansı bir müalicəsi mi deyim, her hansı bir şey eləməyəcəyik. Yani ona göre de bunu bilip bilmemesi, ananın bu stresle yaşaması, hamilelerin devam etmesi lazım değil. İlk önce biz hamilelere bunu sorguluyoruz. Yəni sizin genetik anomaliyalı bir uşaq biz tanı qoyarıqsa, siz bu hamiləliyi sonlandırıb veya devam edəcəksiniz. Eğer hamilə desə ki, yox, mən bunu sonlandıracağım, o şəxslərdə biz bu tarama testlərinə başvururuq. Çünki bizim etik olarak, ümumiyyətcə, belə bir anomaliya varsa, 24 həftəyə qədər hamiləliyi sonlandırmaq bizim hüququmuz var. Ve ilk önce bunu ne vaxt bilirik? Biz 11 hamilenin 11-14. Həftəliyində 2 tarama testi veririk. Bu test nədir? Ana qanında uşağa ait, yəni ana qanında bəzi hormonlar dəyişiklikləri var ki, bu 2 tane predmetdir. Yəni bu predmetlərə baxılır. Bir de eyni zamanda uşağın ənsə qanlığı deyirik. Bu UZI ilə baxılan bir şeydir. O ölçüm alınır ortalama bir şəkildə, ortak bir məxrəcə gəlinir. Və bu bir neçə çox, yəni tarama testi nə deməkdir? Uzun bir əhali arasında yapılıbdır. Orada yüksek riski, düşük riski belirlemekti. Atıram, yani bu burada eğer sonuç çıkarsa ki, netice çıkarsa ki siz 1/250 veya onun üzerinde risk təşkil edirsinizsə, bu bizim için düşük riskli olduğu için, yani az down olma ihtimali az olduğu için onu daha ileri manilərdən keçirmirik. Yəni biz deyirik ki, hə, sən artıq 1/250 çox da yüksək risk təşkil eləmir. Ona görə də sənin daha sonra ana qarnından amniosintez dediyimiz sıvı alınmasıdır, başqa bir testlərə girmək lazım deyil. Əgər biz bu nəticəni görsək ki, 1/250-dən azdırsa, onda biz buna deyirik ki, sizin yəni bu tarama testidir, bunun səhv çıxma ihtimalı var. Yəni bu tarama testinin yüksək riskli çıxması o demək deyil ki, uşaq illaki xəstə olacaqdır. Sadəcə onu göstərir ki, bu uşaqların yəni down olma ehtimalı bir tık, yəni daha yüksəkdir. Ona görə də siz daha önəmli incələmə testlərinə gedin. Və maliyyəti də çox bahalı olmadığı üçün biz 2 tarama testindən başlayırıq. Əgər 2 tarama testi 1/250-dən az gələr, yəni az gələrsə 1/249 və ya daha şey gələrsə bu yüksək riskli sayılır və biz bunları artıq deyirik ki, hə, sizin artıq daha yani tan testini keçməniz lazımdır. Yani ananın qarnından uşağa ait suya, suda olan hüceyrələrə baxılmalıdır. Amniosintez deyirik, bilirlər, iğnə ilə deyirlər, sağlıq deyirlər. Qorxurlar da, qorxurlar, təbii ki, bunda yani düşük riski deyirlər, ondan qorxurlar. Yani düşük riski 1/250-dir. Çox yüksək faiz deyil. Ama yani məsləhət olan bir şeydir. Bəzən ola bilir ki, o həftəsinə görə biz onu belirləyirik və küçük həftələrdə daha çox uşağın plasentasından, yani plasentasından parçalanıb baxılan metod da var. Təbii ki, ondan daha çox qorxar, qanama ola bilər falan. Ondan dolayı daha çox 18 həftə gəldikdə biz sıvı alınması demədik. Amma tibb o qədər gəlişib ki, artıq bizim çox gözəl bir testimiz var. Non-invaziv prenatal test, NIPT testi deyirik ki, artıq insanlar da bu testi bilirlər. Bu nə testidir? Bu ana qanında bebeyə ait, uşağa ait hüceyrələr olur.
Və bu hüceyrələrdə uşağın DNA-sına baxmaq olur, bu fürsət olur. Və təbii ki, bu yəni daha çox tövsiyə olunur 10 həftədən sonra baxılması və onun da doğruluq payı yüksəkdir. 98% doğruluq payı var. Yəni doktor, genetik xəstələri öncədən aşkarlamaq üçün. Bəli, bu da tarama testidir. Amma amniosintez yaxın bir testdir. Yəni bu testin nəticə baxımından təbii ki, amniosintez 100% nəticə verir bizə. Tanı testidir. Birbaşa sudan ana qanından uşağa ait hüceyrələrə baxaraq da verir, amma bu NIP testi də eyni şəkildə ananın qanında uşağa ait hüceyrələr olur, sərbəst DNA-lar olur və bu biz o DNA-lara baxaraq da, yəni hər hansı bir Down sindromu varmı, yoxmu bunu bilirik. Çünki bunun doğruluq payı 98%-dir. Əgər ki amniosintezdən qorxurlarsa xəstələr NIP testinə gedə bilərlər. Və təbii ki NIP testi də avantajı və dezavantajı var. Avantajı nədir? Avantajı amniosintezi biz 18-ci həftədən etibarən edə bilirik. Nəyə görə 18? Çünki kiçik həftələrdə eləyərsək biz uşağın suyunu aldığımız üçün onun gəlişmə təsir edə bilər. Ağciyər inkişafı olsun, ətrafların inkişafı olsun. Ona görə də bizim yəni 18 həftədən etibarən bunu edirik. Və ya erkən həftə eləmək istəyirsə birbaşa uşağın plasentasından parçalanmaq və də qanama riski düşük riski olduğu üçün valideynlər çox qəbul eləmirlər. Biz NIP testini eləyərik, non-invaziv prenatal testi, bəli, maliyyətli bir testdir. Ancaq doğruluq oranı yüksək olduğu üçün, zərərsiz olduğu üçün, ana qanından birbaşa baxıldığı üçün, yəni qan analizi verər kimi bir testdir və bu testdə bəbəyin hüceyrələri görür üçün çox faydalı bir testdir. Təbii ki, o yanlışlıq payı, əgər nəticə gələrsə ki, yetərsiz materialdır və ya down, ulu bir uşaqdırsa, biz onun nəticəsi də hərəkət eləmirik. Bu da tarama testi sayılır. Biz o zaman yenə də birbaşa amniosintez önəririk ki, oradan uşağa hüceyrələri görək və ona görə. Çünki insan həyatından bəhs edirik, dəqiq 100% bunu bilməliyik. Demək ki, doktor, bu testi siz alternativ bir variant kimi təqdim edirsiniz. Son zaman çox yayılıbdır. Valideynlər amniosintezdən çox qorxduqları üçün və mən də öz praktikamda xəstələrə çox önərirəm və bunu çox da istifadə edirik və çox da məmnun qaldığımız bir testdir. Artıq bəzən 7 həftədən etibarən istifadə edin deyirlər, ancaq 7 həftədə bəbəyinə aid hüceyrələr az olduğu üçün dəqiq nəticə çıxmaya bilir. Ona görə də ən ideal vaxtı 10 həftədən sonra baxılmasıdır. Amniotik maye, yoxsa NIP testini. NIP testi 10 həftədə baxılır, amniosintez 18 həftədə baxılır. Yəni 8 həftə qazanmışdır. Bəli, bəli. Ona görə də bu açıdan yaxşıdır. Bəli, təbii ki, bəzən ola bilir ki, xəstələr iki tarama testini vaxtını keçirirlər. Yəni bunlar çox təlaşa düşdülər ki, artıq 11-14 həftə arasında yapılırdı, biz neyiniyək? Yəni o zaman da 16-20 həftə arasında yapılan bizim 3-cü və 4-cü tarama testimiz var və son zamanlarda artıq 3-cü test istifadədən çıxıb. Nəyə görə? Çünki niyə 3-cü, niyə 4-cü deyirik, niyə 2-cü deyirik? Bunlar da çox maraqlı gəlir insanlara. 2 testdə anada 2 dənə hormona baxılır. 3-cü testdə qanda 3 dənə, 4-də 4 dənə. Yəni bunun saya görə verilən bir testdir və 4-lü daha çox şey olduğu üçün 16-20-ci həftədə biz 4-cü testi önəriyik. Daha informativ test hesab olunur. Əslində ən informativ 2-li testdir. 2-li test. Zamana görə, erkən zamanda baxıldığı üçün. Əgər 2 test qaçırılıbsa və ya gec hamilə olduğunu bilirsə. 2-li test doktor dediniz hansı həftələrdə? 11-14 həftə arasında. Əgər bu zaman dilimi aşırıbsa, onda biz deyirik ki, narahatlığa səbəb yoxdur. Siz 16-20-ci həftə arasında 4-lü tarama testini verərsiniz. Və bu 4-lü tarama testində ana qanında 4 dənə hormona dəyərə baxırıq və eyni zamanda uşağın biparietal çap dedik, başda bir ölçüm var, onu alırıq ölçümü və buna görə bir yəni yenə iki tarama testi sonuçlarına görə xəstəni yönləndirməyə başlayırıq. Və təbii ki, bunlar da normal gələrsə, yəni dəyər olaraq o düşük riskli xəstə dizaynına gələrlərsə, o zaman bizim xəstələrə biz hər kəs bilir, Doppler ultrasonu deyirlər, Doppler ultrasonu deyirlər. Bu Doppler ultrasonu deyil əslində, bu yəni detaylı ultrasonu deyə keçir. Detaylı, yəni uşağa detaylı şəkildə baxmaq. Niyə? Və biz bunu 20-24 həftə aralığında edirik. Niyə buna detaylı deyirik? Ümumiyyətcə bizə hamilələr gəldiyində biz özümüz ginekoloq olaraq xəstələrə ultrasona baxırıq. Yəni özümüz müayinə edirik, mütləq müayinə edirik. Ya işte ürək görüntüsü, ilk ürək görüntüsünü biz belirləyirik. Yəni bəlli həftələrdə uşaq necə böyüyür, yəni bəlli çapları var, biz onu hər dəfə ölçürük, qarın çevrəsi olsun, baş çevrəsi olsun. Yəni bunlar hər dəfə baxırıq və yəni göbüt bir anomaliya varmı, mütləq onu gözləmləyirik. Amma Doppler müayinə detallı ultrasonda bu 20-24 həftədə uşağın daha böyük, yəni baxılması üçün daha müsait bir vaxt olur. Bu zaman ürəyində hər hansı bir anomaliya varmı, yoxmu ona baxılır. Bəzən uşaqlar doğru heç xəbər olmur, yəni deyirlər ki, çəpərdə bir anomaliya var, dəlik var. Yəni xəbərsiz olduqlarında. Amma əgər bunu biz əvvəldən bilmiş olarsaq, bu zaman doğar-doğmaz uşağa müdaxilə eləmək daha yəni daha erkən müdaxilə gərəksə olunur və ya nöral tip anomaliyası deyirik biz, onurğa beynində sinirsel bir anomaliya və ya onun bilərəkdən doğum şəkli bəlləməliyik. Məsələn, o normal doğumda hasar görmə ehtimalı var. Onlar mütləq keysəriyyə olmalıdırlar. Bunu bəlləmək üçün də bunlar önəmlidir. Yəni illaki biz bunu ona görə baxmırıq ki, o hamiləni sonlandıraq. Uşaqda əvvəldən nə varsa bilmək üçün baxırıq. Və bu detallı ultrasonda uşağın hər şey təbii ki, 100% deyil. Ultrasonist müayinəsi də 75% doğumlu payı var. 75% oranda uşaqda ciddi bir anomaliyanı görə bilir. Böyrək anomaliyası varmı? Hər hansı bir ürəyində bir sıxıntı varmı? Beyində bir kist
var mı? Yəni beyin yapısının gəlişməsi necədir? Bu təbii ki bizim üçün çox önəmlidir və bu detaylı ultrasona baxmaq da xəstələrə çox önərilir. Yəni bu Doppler elastan Doppler ultrasonu deyirlər. Buna mütləq baxdırsınlar. Bəzən də doktor xanımlarımız daha çox nəyə həvəsli olur? O şəkil çıxardılar köftə formatında. Ən çox ona həvəsli olur ki, uşağın şəkli çıxacaq. Uşağın şəkli çıxacaq. Biz o şəkli yəni o illa ki 20 həftə önəmli deyil. Biz onu hər daim çıxardıq. Küçük həftələrdə də çıxardıq. Yəni 30 həftələrdə də çıxardıq. Bu 4-də hər kəs, yəni qadın doğumcu ginekoloqa biz hamımız baxırıq zaten. Amma detallı ultrasona 20-24 həftədə bilir insanın baxması lazımdır. Prenatoloqun baxması lazımdır. Hər kəsin deyil. Yəni çox vacibdir çünki. Bəlkə o qüsurları görə bilsin. Doktor, bayaq qeyd elədiniz ki, üçlü test artıq öz əhəmiyyətini bir balaca itirib. Çünki ondan daha mütəşəkkil gəlib. Üçlü test, yəni dördlüdə də eyni üçlə baxılan hormonlara baxılır. Artıq olaraq bir tənə daha hormon eklənibdir. Ona görə dördlü deyirik. Ona görə daha çox ikili və dördlü testlərdə istifadə olunur. İkili və dördlü tarama testi mütləq baxılması önərdiyimiz testdir. Yəni çünki canlı doğumlarda, yəni araşdırmalara görə hər 600 uşaqdan bir canlı doğum Down rastlanır. Yəni az bir şey deyil, yəni bəli. 600 uşaqdan bir Down olur. Və ya digər sindromlar var, Patau sindromu var ki, təbii o biraz daha az rastlanır, 10.000-də birdir. Təbii ki, bu uşaqlarda zihinsel patologiyadır və ya orqan patologiyaları daha çox olduğuna görə, yəni öncədən bilinə bilir.